Rusya'da bankomatların karşısında uzun növbələr yaranıb. Reuters'in məlumatına görə martın 1-də paytaxt Moskvada bankomatların karşısına toplaşanlar mümkün qədər tez hesablarındakı pulların nəqdləşdirilməsinə çalışdıqlarını deyirlər. Переживаем, что скоро это будет невозможно вообще. Qorxuruq ki, tezliklə ümumiyyətlə pul çıxarmaq mümkün olmasın. Əmin deyilik. Əvvəllər də belə hallar olduğundan insanlarda inam qalmayıb. Ona görə də növbə yaranıb. Такое уже было, и люди не доверяют именно поэтому такая очередь. Qorxuram ki, hökumət bütün pulları götürsün və ya bank kartları dondurulsun. Bilmirəm, artıq ikinci gündür ki, müxtəlif yerlərdə olmuşam, növbədə durub pul axtarıram. Hələ ki, avro çıxara bilməmişəm, narahatam, nəqd pul tapa bilmirəm. Qeyd edək ki, Rusiya fevralın 24-də Ukraynaya hücum etdikdən sonra qərb ölkələri Rusiyanın dövlət rəhbərləri və maliyyə strukturlarına qarşı iqtisadi sanksiyalar tətbiq edib. Bu sanksiyalarda Rusiyanın bank sisteminin beynəlxalq ödəniş sistemindən kənarlaşdırılması da nəzərdə tutulur.